Əziz və hörmətli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimizə başlayırıq və bizim verilişimizin bugünkü qonağı Cayib sözcüsü Sayın Salih bəy İldırımdır. Dünənlərdə qeyd elədik. Bölgədəki Batı Azərbaycan və Kürtnişin məntəqələrdəki Sipahi Pasdaranla Pejak arasında olan qarşı durmalar sözün əsl mənasında elan olunmamış bir cəng. Çünki medyaların yazdıkları bilgilərə əsasən hər iki tərəfdən iddialar var və iddialar əsasında hesab etsək, yəni bunlar hər iki tərəfin dedikləri doğrudur. Yüzlərlə, yəni orada hərbçilər və yaxud könüllülər həlak olub. Bu məsələ haqqında biz bugün Sayın Salih bəylə ətraflı söhbət edəcək. Amma mən istərdim ki, Sayın Salih bəy, bu mövzuya keçmədən öncə siz Torontodaydınız, yəni Azərbaycandakı qurultaydan qayıtdıqdan sonra həman Torontoya getmişsiniz və orada bəluçlar, ərəb, türkümən və Azərbaycanın partiya nümayəndələri toplaşıb. Bu nə toplantıydı? Yəni, burada qərarlar nə oldu? Yəni, bu düzdür, növbədən kənar və yaxud növbəti, belə desək, toplantıydı. Amma bizim bu toplantının məzmunu haqqında bilgimiz yoxdur. Yəni, bu adı çəkilən ölkələrin, yəni partiyaların, nümayəndələrin ora toplaşmaqdan məqsədi nə idi, nələr orada söhbət olundu? Bu haqda mümkün olsa, əgər birinci mümkün qədər yəni söhbət edəsiniz. Sonra biz yəni əsas mövzuya keçəcək. Buyurun lütfən. Çox sağ olun Sayın Cavad bəy. Mən sizi, Günəsli və əməkdaşlarını, eləcə də böyük Azərbaycan millətini salamlayıram. Və uzun zaman oldu, əlbəttə ki, görüşə bilmədik. Səfərimizin sonu Torontoda bir neçə görüşlə əlbəttə sonuçlandı. Mən bunu da çatdırım ki, Torontoya, yəni Kanadaya dönməzdən əvvəl Azərbaycandan sonra Türkiyədə səfərdə oldum. Türkiyədə də çox olumlu görüşlərimiz oldu, çox əhəmiyyətli müzakirələrimiz oldu. Ancaq Toronto haqqında, Torontoda millətlər arası görüşlər haqqında iki oturumumuz oldu. Birisi 19-unda, 19 demək Julayda, yəni 2-3 gün bundan əvvəl və orada demək eyni millətlərin təşkilatları arası bir müzakirəmiz oldu ki, keçən aylarda bildiyiniz kimi İrançı opozisyon, İran mərkəzli opozisyon bəzi manorlarda bulundu. Güya ki, millətlərin nümayəndəliyini etməkdədir və ya millətlərin hüququnu müdafiə etməkdədir, yalandan fiqurlar tutaraq Fransada və İngilisdə bəzi təbliğatlara əl qoydular. Baxmayaraq ki, millətlərin tərəfindən bu heç bir himayə qazana bilmədi. Ancaq bu manorlar, yəni faşist qüvvələrlə bəzi millətçi və ya millətlərə mənsub olan təşkilatların bir arada gəlməsi özü özlüyündə bir təhrif edici bir hadisə olduğu üçün millətlər arası, millətlərin içində İran adlanan ölkədə əsir qalmış millətlərin içində bəlkə sui zehniyyət yarada bilər və ya onların demək İran mehvəli hərəkətə sövq verə bilər deyə bir müzakirələrimiz oldu və qərar alındı ki, ayın 23-də, yəni bu cümartası, şənbə günü sabah olur, əslində Torontoda bir seminar keçirilsin və o seminarın mahiyyəti haqqında, necə olunması, idarəçiliyi haqqında və eləcə də umum demək, millətləri və təşkilatları, hizbləri oraya dəvət edib və məsələni müzakirəyə qoymaq üçün ki, əsas orada çıxışçılar millətlərə aid olan, yəni millət İranda qeyri-fars millətlərinin nümayəndələri olacaq və eyni zamanda bu əsası çıxışlardan sonra başqa qrup və ya hətta İran yönlü təşkilatlərə də bu imkan yaradılacaq ki, sorğu sualda iştirak eləsin və ya nəzərlərini qısa bir fürsətdə bildirsinlər. Bunu da mən elə bu fürsətdə televiziyondan səslənirəm Torontoda yaşayan Azərbaycanlılara. Mümkün dərəcədə bu seminarda iştirak eləsinlər. Bu seminar sabah cümartası
akşam, yani şembe akşam saat 8'de Yang Xiyabanında 51 20 nümrəli Yang Street'de keçiriləcəkdi. Orada iştirakçılarla demək milli davamızın, milli hərəkətin istəklərini və xalqımızın səsini orada yüksəldib və demək müdafiə eləsinlər. Ancaq onun ardından Millətlər Cəbhəsi, yəni İranda zülm altında yaşayan Millətlər Cəbhəsi ki, biz də onun bir üzvü kimi fəaliyyət edirik. Neçə illər, yəni 2005-ci ildən təşkil tapmışdı. Bunun bilirsiniz ki, kongreləri olur və kongre arası oturumları olur. Və bu dünkü oturum da elə kongre arası oturumuydu. Bu millətlərin təşkilatların nümayəndəliyi ilə orada iştirak edən Ərəb Əhfaz təşkilatlarının nümayəndəsi, Bəluç təşkilatlarının nümayəndəsi və Azərbaycandan biz var idik, Güney Azərbaycan İstiqlal Partiyası və elə də Türkmənistandan soydaşlarımız, Türkmən qardaşlarımız iştirak eləmişdilər. Bu son olaylar, yəni bölgədə gedən olaylar və bizim, yəni cəbhənin tutumu, eləcə də cəbhənin son aylarda fəaliyyətləri haqqında müzakirələr olundu və bu müzakirələrin sonunda 12 maddəli bir qətnamə hazırlandı. O qətnamə bu axşam eşiyə veriləcək, çünki bəzi imla islahatlarına görə durduruldu və mən səfərdə olduğum üçün, oradan uçub yenidən gəldiyim üçün hala o son variantı əlimizə çatmıb, ancaq bugün o da eşiyə veriləcək. Bu qətnamədə ümumi olaraq millətlərin təkcə alternativ olduğunu, yəni İran adlanan ölkədə millətlərin hərəkatının və milli hakimiyyətinin öz dövlətçiliyi təkcə alternativ kimi qəbul olunur. Hər hansı bir İran məhvərli hərəkət və ya təşkilata əbədə əsla qatılmır və İran sərtasəri təşkilatları ilə əməkdaşlıq olunmur. Bütün millətlərin ki, İran əsarətindədirlər, azadlıq uğrunda mübarizə aparırlar, onlara yardım və onlardan himayə edilir. İranın demək, terror törədiciliyinə və nüvə silahına qarşı demək, addım götürülür və dünyadan ciddi bu məsələni durdurmaq üçün hərəkət tələb olunur. İranın Suriyədəki inqilabçıların, azadi xalqların sərqubu üçün Suriyəyə qüvvə göndərməsi məhkum edilir. Ərəb dünyasında baş verən azadlıq inqilablarından himayət olunur və bu kimi maddələr müzakirə olundu və 12 maddəli qətnamə hazırlandı. Ki bu dediyim kimi qurultay arası oturumuydu və çox uğurlu bir sonuçlara vardı. Çox bütün iştirakçılarının ittifaqı nəzəri ilə, yəni çoxunluq deyəndə hamılığı ilə, yəni bu qərarlar alındı və bu da sevindirici idi. Eyni zamanda cəbhə bunu açıqladı ki, Ərəb körfəzi ətrafında insan haqları təşkilatı və eləcə də İran işğalı altında olan millətlərə mənsub olan insan haqları təşkilatının birliyində bir əlyans yaranmışdı. İranı mücazat etmə əlyansı, etilafı və bunu geniş müzakirə olundu. Bunun hədəfləri müzakirə olundu. Nə zamandan təşkil olunubdu, nə hədəflər ileri sürməkdədir və bunu demək, millətlərin İran adlanan ölkədə əsir düşmüş millətlərin məsələsini beynəlxalqlaşdırmaqda çox əhəmiyyətli olduğunu vurguladı və bu təşkilatla mümkün dərəcədə fəaliyyət etməyə, yəni bu qurumla, bu qurum insan haqları qurumu olaraq, biz də siyasi partilər olaraq və ya cəbhə olaraq onlara hər hansı yardım edə biləcəyimiz haqqında müzakirələr olundu
ve bu hadiseni çok müsbət bir hadisə kimi değerlendirip ondan himayemizi de bildirdi. Bu teşkilat Ərəb Avrupa İnsan Hakları Birliği ve 4 İran işgalı altında yaşayan milletlerin demek insan hakları teşkilatının, o cümleden Azerbaycan İnsan Hakları Teşkilatı, Belucistan, Türkmenistan ve El Ahvaz İnsan Hakları Teşkilatının işbirliğine yaranmış ve bu demek Azerbaycan ya milletlerin meselesini beynəlmiləlləşdirməkdə bir mühüm hadise olduğu için çok geniş mübahisə olundu. Bu elbette bu görüşler 2011-ci ildə London'da baş tutdu ve demek yaxınlarda da bize verilen, yani onların verdiği raporlara göre yaxınlarda da İran'ı beynəlxalq məhkəməyə çəkməyə planlarını əməliləşdirməyə çalışacaklar. Bu hadiseler müzakirə olundu, danışıldı ve sonuçta 13 maddeli bəyanatla bu oturum xatimə tapdı. Buyurun Sayın Cevat Bey. Çok teşekkürler Sayın Salih Bey. Herhalde uğurlar arz edirik. Bütün orada toplanan insanlara ve eminim ki yani en azı yani bu toplantıların ardı arası kesilmeyecek, devamlı olacak ki bazen olur da bilirsiniz ele yerler var toplanırlar, kararlar falanlar kabul edirlər ve orada da kalır. Yani o mənada deyirəm ki inşallah ki bu devam edecek yani ciddiyetle. Siz düzdür, ötəri işarə elədiniz bu İran İslam Cumhuriyyətinin yani yıxılmasından sonra durum nə yerdə olacaq? Yani onu müzakirə. Təxminən yani burada siz hesab edirsiniz ki, indi təəssüflə siz orada iştirak etmirsiniz. Yani heç olmasa ən azı sizin yani partiya nümayəndələrindən biri orada eğer iştirak etsəydi çox yaxşı olardı. Yani rejim yıxıldıqdan sonra vəziyyət, yani onu bərrəs edirlər, necə olacaq, nələr etmək mümkün olacaq. Yani bu çox mühümdür, bu çox ciddi məsələdir. Çünki bu gündəmdədir eyni zamanda. Ona görə ki, İran İslam Cumhuriyyətinin getgədə, yani bu cür ki görünür, ömrü yani qalmır, ömrü tamamilə tükənmək üzrədir. Və elə bu günləri haqqında söhbət edəcəyimiz də, yani Batı Azərbaycandakı Kürtnişin məntəqələrdəki o yaratdıqları haykürlər ilə məsələnin bir tərəfidir. Onun üçün əgər mümkün olsa bir qədər də yəni bu məsələyə biz vaxt ayıraq ki, İran İslam Cumhuriyyəti yıxıldıqdan sonraki yəni o siyasət, o partiyaların siyasəti əsasən nə üzərində məsələn qurur? Tutalım siz bir partiya olaraq siz cayib olaraq məsələn nələr nəzərdə almışsınız? Nələr nəzərdə tutmuşsunuz? Ümumiyyətlə partiya olaraq buna hazır mısınız ki, İran hakimiyyəti yıxıldıqdan sonra Azərbaycanın yəni milli mənafiyi uğrunda hansı addımlar atılacaq, hansı nələr yəni hazırlanıb, hazır bir şeylər var mı, yox mu? Mümkün olsa bu haqda sizin yəni fikrinizi alaq. Buyurun. Bəli. Çox sağ olun. Əvvəla bu seminar elə adı İran İslam rejimini yıxıldıqdan sonra İran'ın durumu. Yani Cumhuri İslamının çevrilməsindən sonra İran ne olacak? Yani bu başlığıyla açılır. Təbii ki bizim 19'unda olan müzakirələrdə bütün orada iştirak edilen hizblərin, qurumların, millətlərin nümayəndələrinin üst üste düşüncesi milli hakimiyyət, yani her milletin öz bağımsız dövlətini qurmaq yeganə yol olduğu vurgulandı. Güney Azərbaycan İstiqlal Partiyası nizamnaməsində bu məsələni açıqlayıbdır ki, İran adlı bir dövləti rəsmiyyətə tanımır. Nəticədən bizə görə biz orada bildirdik ki, daha İran Cumhuri İslamı'dan sonra İran yox, bəlkə orada olacaq Azərbaycan Cumhuriyyəti, orada olacaq Əhvaz Cumhuriyyəti, orada olacaq Bəlucistan Cumhuriyyəti, orada olacaq Türkmenistan, Güney Türkmenistan Cumhuriyyəti veya başka milletlerin Cumhuriyyəti, eyni zamanda da Fars Cumhuriyyəti veya Fars hakimiyyəti, indi Cumhuriyyət olan nə adını daşıya, bu o milletlerin özünə aiddir. Ancaq İran deyə bir varlığla biz tərəf olmayacaq və razılaşmayacaq. Buna görə ki, bu milletler öz hakimiyyətini
grup ve öz devletlerini indi daha sonrası, yani bu milletlerin açıq bağımsızlığı elan edildikten sonra, öz devletlerin təsbit edildikten sonra bu milletlerin öz kararıdır ki, indi orada itaadiyyat yaratsınlar, konfederasyon yaratsınlar, ya bağımsız devletlerin devam edersinler, ya herhangi bir iqtisadi əməkdaşlığa girsinler veya girmesinler. Bu son mərhələlərin söhbətidir. Ancaq Cumhuri İslami devrildikten sonra İran dövləti adında heç bir şey biz kabul etməyəcəyik və sadəcə öz milli dövlətçiliyimizi, yəni hər millət, hər millətin, hər millətlərə mənsub olan təşkilatın nümayəndəsinin vurguladığı məsələdir bu. Əlbəttə ki, bəzi hallarda, yəni o toplantıda yumuşaq davranışlardakı ehtimal, əgər bu vəziyyət olmasa nə cür ola bilər, bunlar da tartışıldı. Ancaq bütün əksəriyyət orada iştirakçıların nəzəri Cumhuri İslamidən sonra daha İran olmayacaq. Yəni bunu yerinə salmaq, bunu açıqlamaq ki, Cumhuri İslami İran getdikdən sonra və hükumət İran, ya İran Cumhuri, İran Cumhuri Demokratik İran, ya hər nəmənə adında bir şey olmayacaq. Bəlkə bu millətlərin dövlətinin qurulması. Çünki təhcə alternativ bugün Cumhuri İslamiyə millətlərdir. Opozisyon əslində hər hansı bir gücə malik deyil. Yəni dövlətin istər qanunu və ya qeyri-qanunu opozisyon olsun. Heç birisinin hər hansı bir potensial ictimai payqahı, bazası və potensialı olmadığı üçün burada təhcə güc, təhcə alternativ millətlərdir və millətlərin də istəyi öz taleyini təyinləşdirmək, yəni öz hakimiyyətini qurmaqdır və o yüzden də daha Cumhuri İslamidən sonra İran deyil, bəlkə yeni dövlətlərlə dünya uzlaşacaqdır. Dünya üzləşəcək və barışmaq məcburiyyətində olacaqdır. Biz də buna təbiidir ki, hazırlanmalıyıq. Bu, əgər, məsələn, deyək ki, Güney Azərbaycan İstiqlal Partiyası da bu vəziyyətdə, indiki halda 4-4 hazır olmasa da millətimiz ancaq buna hazırdır. Yəni, Milli Hərəkət buna hazırdır, buna qadırdır. Böyük 35 milyonluq bir millət dövlətini ən qısa zamanda qura biləcəyinə çox möhkəm inanırıq və hər halda bu hadisə baş verəcəkdir. Yəni İran hakimiyyəti töküləcək, orada hər hansı bir dövlət qurmaq üçün bu millətlərin iradəsi öndə gəlməlidir. Bu millətlərin iradəsi təyin etməlidir. Və biz də görürük ki, umum bu millətlərdə istər Əhvaz olsun, istər Bəlucistan olsun, istər Azərbaycan olsun, əksəriyyət, yəni çox böyük demək olar ki, tamamiyyətim desək, yenə də yanlış deməmişik, tamamiyyətdə bu hərəkət istiqlalçı, bağımsızçıdır, bağımsızlıq tələbindədir və o yüzden də bundan başqa bir çıxış yolu yoxdur. O qüvvələr ki, millətlərin adından gəlib bəzi millətlərə mənsub olan şəxsləri işlərinə yığıb, seminar keçirərək, mətbuat konferansı keçirərək, güya ki, sabahçı İranda millətlərə həddaməsinə haq tanımaq kimi figurlar tutur və özlərini nümayiş etdirirlər. Onlara xəbərdarlıq olsun ki, bu demək olacaq bir məsələ deyil və biz buna imkan verməyəcək. Hətta bu məsələ söhbət olundu ki, əgər millətlərin fərzən, məsələn deyək ki, dünya gücləri gəlib İranda bir ayrı hakimiyyət qoysunlar, onda bizim tutumumuz nədir? Ümumiyyətdə bu qərara gəlindi ki, bu partiyaların bircə biz məntəqədə hər hansı bir, hətta dünya gücləri də yətirib bir şey təhmil eləmək istəsələr, ona qarşı da direniş aparacaq və sülh bizim hakimiyyətimiz qurulmayana qədər o məntəqədə sülh deyə bir şərait yaranmayacaq və yaranmasına biz izin verməyəcək. Ya biz haqlarımıza çatmalıyıq, ya hər kəs bu məsələdən əziyyətdə olacaqdır. Yəni, hər kəsin maraqları, demək, təhsil bizim maraqlarımız kimsənin xeyrinə görə müsaadə olunmamalıdır, tapdalanmalıdır ki, deyək, məsələn, hər hansı bir dövlətin marağı icab edir ki, İranda bir
demokratik veya mesela federal veya herhangi bir yerde aldatıcı bir yerde bir devlet kurup da öz iktisadi menfaatten korusun, 35 milyon Azerbaycan milleti yine de sarette kalsın. Onu biz kabul edemeyeceğiz ve o devletin subatına izin vermeyecek, o devletin kurulmasına izin vermeyecek ve umumiyette mentegede sülh bizim hakimiyetimizle temin olunabilir. Eğer biz hakimiyete geldikse sülhü temin olunacak mentegenin, gelmediğimiz sürecde biz hakimiyetimizi gelmediğimiz, hakkımızı almadığımız, devletimizi kurmadığımız sürecde o mentege sülhü görmeyecek. Bunu bütün orada iştirak edilen demek teşkilatlar, milletlere mensup olan teşkilatlar ve nümayenler bunu vurguladılar. Bu çok ciddi meseledir. Yani bu gösterdiği ki hiçbir milli hakimiyetten başka hiçbir şeyle uzlaşma, barış yoktu. Ve biz tehce ve tehce milli hakimiyetimizi kurma anan, milli devletimizi kurma anan bu bölgenin dengelerini ve sülhünü temin edecek ve etmesine de qadir. Bu üçü Cüneyt Azərbaycan, ben bu seminarda olmayacağım. Elbette Cüneyt Azərbaycan İstiklal Partiyası iştirak edəcək, bizim nümayəndələrimiz iştirak edəcək, mövqeyimiz kəskin, yani açıq, aşağı hədəflərimizə, stratejimizə və millətimizin demək apardığı mücadiləyə faktlar gətirərək demək bu seminarda çıxışlardan biri, yani kəsin və hətta bunun idarə edənlərindən yenə də İstiklal Partiyası həmin seminarın aparıcılarından, idarəçilərindəndir. Mənim orada olub olmamağım o qədər təyin edici deyil. Çünki təşkilat əsasən budur. Partiya olduğumuzda hər hansı bir məmləkətdə bir demək görüş, seminar və ya danışıq, müzakirə vardır. Orada bizim təmsilçimiz iştirak edir və elə Torontoda da eləyəcək. Sabah akşam saat 8-də Yan küçəsində 51-20-də soydaşlarımızı görmək istəyərdik və bizə ümumiyyətlə Azərbaycan millətinin səsini orada qati və güclü olaraq ortaya qoymaq üçün dəstək olmalarını, orada olmalarını arzu edirik və inanıram ki, yaxşı bir nəticələr alınacaq. Əlbəttə, yenə də Fars mediası bunu boykot etməyə çalışacaqdır. Çünki belən hadisələri bildiyiniz kimi Fars və İran mərkəzli mətbuat və televizyonlar ümumiyyətlə boykot edilir və görməməzlikdən gəlir. Ancaq bizim də yəni millətlərin birlikdə hamımızın imkanlarımızı bir ortalığa qoyanda bu boykot səddini də sındırıb və səsimizi həm dünyaya, həm millətimizə çatdırmağı bacarırıq və çatdırmağı da daha artıq çatdırmağa da çalışmalıyıq. O yüzden bu seminarın əsas məqsədi millətlərin Cumhuri İslami İrandan sonra hakimiyyətini vurgulamaq və gündəmə gətirmək, həqiqi olaraq millətlər nümayəndəsinin demək ideyalarını ortaya qoymasına şərait yaratmaqdır. Nəinki Ləndən kimi, məsələn, yəsində Nurizadə kimi, Gənci kimi, faşistləri, ya Sazqara kimi Cumhuri İslamının payəsini qoyan əli millətlərin qanına bulaşmış, xırxırıya qədər qana bulaşmış insanların demək qoltuğunda oturub onlarla demək hər hansı bir milli haqq müzakirə olunmaz və ya hər hansı bir insani haqq tartışıla bilməz. Çünki bunlar həmən o məxuf və dəhşətli bugünə qədər qan törədən cinayətlər işləyən rejimin qurucularıdırlar və onların quracaqları rejim də elə bu rejimdən fərqli olmayacaqdır. Ən azından millətlərə qarşı eyni tutumu devam edəcəklərinə heç bir şübhəmiz yoxdur. O yüzden de millətlərin əsil nümayəndələri, əsil təşkilatları və millətin öz sözü, əsas sözü bu belənçi seminarlarda səslənməsi çox vacib və zəruridir. O ortamdan yaranan demək zəhirləməni əngəlləmək üçün yəni Fransa və onun ardından Ləndəndə keçirilən o seminarlar və yaydıqları zəhirləməni əngəlləmək üçün bu seminar düzənlənmişdir. Əlbəttə burada da devam etməyəcək, burada da demək bitməyəcəkdir.
Tabii ki onun ardından hatta biz Amerika'da, New York'ta BMT'nin defterine seminer koymaya çalışırız ve bunun sendeşleri şimdi ne zaman bu mümkün olacaktı. Aynı zamanda Avrupa'da, İngiltere ve Jeneva'da, London ve Jeneva'da bu seminerleri Avrupa Şurası'nda devam etmeye kararlıyız ve milletimizin sesini her türlü düşe başka medyaların müsaade edemesine, başka milletimize mensup olmayan, milletimize ait olmayan ve hatta milletimize bazı hallarda düşman olan kuvvetlerin müsaade etmesine hiçbir vaziyette icazı vermeyecek ve gerekirse her yerde lazımdırsa her bahasıyla hazır olup ve milletimizin haklarını müdafiye edecek. Ve bu da 2005. ilden, yani bu cephenin kuruluşu 2005. ilden bunu devamlı olarak eleyebilmişik. Bizim bugüne kadar birçok devletlerle görüşlerimiz olubdu. O cümleden Kanada parlamentinde görüşümüz olubdu. Avrupa Şurası'nda görüşümüz olubdu. İsviçre devletiyle görüşümüz olubdu. BMT ile görüşümüz olubdu. Amnesty International ile görüşlerimiz olubdu. Ve muhtelif medyalarla, özellikle de hemen cephenin Arap üzvlerinin faaliyeti neticesinde bugün Arap medyasında bize çok ehemmiyyatlı yer açılıbdır. Ve bunu da hatırladım ki, dünen öyle Arap televizyonlarından benimle müsahibe elədiler. Fakat televizyonun adı yadımda olmadı, ama zəng eləmişdilər telefon vasitəsilə mənimlə müsahibə elədilər ve elə düşmən qardaşlarımızla da ve bugün verdiyimiz, yaydığımız her bir bəyanat əgər ərəbcəyə veya ingilis dilində olursa hemen ərəb medyalarına yayılır. Demək yani ki, biz cephe yarandıqdan bu tərəfə elə devamlı fəaliyyətini aparmışdı ve günü-gündən də genişləndirir fəaliyyətini. Mən də inanıram ki, bundan da artıq effektiv olacaqdır. Buyurun. Təşəkkürlər Sayın Salih Bəy. Əziz həmvətənlər, indi isə biz əsas mövzuya, yəni bugünkü dünənlərdə qeyd etdiyimiz PEJAK-la Sipahipasların arasında olan elan olunmamış bir müharibə. Çünki mən qeyd etdim. Bütün medyada da buna yer veriblər. Əgər qarşı tərəflərin iddialarını nəzərə alsaq, hər iki tərəfdən onlarla, yəni cəmi bir yerə yığanda 100-dən çox insan tələfatı var. PEJAK 170-dən çox, yəni Sipahi Pasdaranın həlak etməsini iddia edir. Sipahi isə onların yəni İraq torpağına girib bir çox mərkəzlərini ümumiyyətlə dağıtmalarını və küllü miqdarda cani tələfatla, yəni nəticələnməsini elan edir. Bu məsələ bahis oldu ki, biz bu mövzu olaraq bunu gündəmə gətirək. PEJAK, Hezbi Həyat-ı Azadi Kurdistan, yəni yığcam olaraq buna xülasə PEJAK deyirlər. Biz verilişimizin gedişatında PEJAK olaraq, yəni bu ixtisarı işlədəcəyik. Sadəcə mən qısa, yəni bu haqda bəzi bilgiləri sizə təqdim edəcəm. Məsələnin yəni mahiyyəti nə yerdədir? Təxmini, yəni bugünkü söhbət nədən ibarət olacaq? Sonra geniş və ətraflı Sayın Salih bəylə söhbəti davam edəcəyik. Heç bir kəsə yəni sirri deyil ki, İran İslam Cumhuriyyəti və yaxud Şahənşahı rejim, İmumilikdə İrana hakim olan rejim, harada Türk ölkəsi var, harada Türk məmləkəti var, o yerdə ki, Türk yaşayır, ona düşməndir. Yəni, düşmənçilik Türklər tərəfindən yox, bəlkə bunun təməli Fars faşistləri tərəfindən, yəni Türklərə qarşı qoyulub. Ona görə də bir zaman yəni PKK Türkiyə əleyhinə, Türk milləti əleyhinə, dövləti əleyhinə mübarizə aparanda, mübarizə, silahlı mübarizə başlayanda, İran İslam Cumhuriyyəti, bugünkü hakimiyyət onların yaralılarını, onların qaçıb canlarını qurtaranı gətirirdi və Kürdnişin yerlərdə Batı Azərbaycan bölgələrində yerləşdirirdi.
Hətta onların ixtiyarında bimaristanlar qoyulmuşdu. Səhv etmirəmsə, bu haqda elə Günas TV-nin özündə 4-5 il bundan öncə kifayət qədər söhbətlər olunub və bu məsələ açıqlayıb. Sadəcə mən bunları xatırlayıram ki, bugünkü söhbətin mahiyyəti bir qədər mənimsəmək üçün rahat olsun. Yəni bu İran, hətta o zaman ki, bilirsiniz ki, İranla Suriya arasında çox ilişkilər var. Yəni yaxınlıq var, dostluq əlaqələr var. Bugünkü Bəşar Əsəd, yəni Cumhurbaşqanının hələ dədəsi, yəni Hafiz Əsəd'in devrində o zaman ki, PKK yəni onun başında duran Ocalan özü Suriyada yerləşirdi və Türkiyənin təzyiqi nəticəsində, yəni güc tətbiq etməsi nəticəsində bunlar təbii ki, Ocalanı və PKK-nı bu Suriyadan nəhayəti çıxartmaq məcburiyyətində oldular. Çünki əgər siz o zaman Türkiyə televizyonlarını izləsəydiniz, Türkiyə dövlət olaraq qəti bir qərar verdi ki, hansı yoldan olur olsun, mən Hafiz Əsəd devrini deyirəm. Yəni, onun Bəşarın atası zamanı Suriya torpaqlarına daxil olmaq və orada PKK-nın izlərini tamamilə kəsmək və təmizləmək. Bunu ciddiyə alan, yəni Hafiz Əsəd gördü ki, qərar verilib və Türk ordusu, yəni əgər qərarı veribsə bu torpağa girəcək və bunun aqibəti yəni yaxşı olmayacaq, tez bazar PKK-nı məcburiyyət qarşısında, yəni Suriyadan təmizləmək bir qərarı verdi. Dediyimiz kimi, yadızdadır, yəqin Ocalanı məcbur elədi, oradan ölkədən çıxsın. Sonra da Türkiyə və Türkiyənin müttəfiqlərinin köməyi ilə Ocalan tutuldu, gətirildi, zindandadır ki, bunların hamısı təbii ki, yaxın tarixdir. Hər kəs bilir və bu ardıcıl olaraq, yəni PKK məcburiyyət qarşısında bir üç bucaq təşkil verələr. Yəni Suriya, Türkiyə və İrana yaxın bir məntəqədə, Qəndil adında bir yerdə, dağlarda orada yerləşmək məcburiyyətində oldular. Düzdür, Türkiyənin son yəni siyasəti nəticəsində indiki, yəni İraqın daxilində yaranmış Kürdistan ərazisində də və o Kürdistanın yerlərdə də oranın yəni bugünkü hakimiyyəti bir qədər sıxışdırdı. Yəni PKK-nı və digər tərəfdən bugünkü yəni Türkiyənin hakimiyyəti, AKP İranla yaxın bir münasibətlər bağlamaq məcburiyyətində oldular. İndi bu ilişkilər müvəqqətidir, qeyri-müvəqqətidir, işimiz yox. Amma fakt budur ki, İranı da məcbur elədi ki, PKK və PEJAK ki, öz əli ilə, yəni İranın öz qurduğu bir demək olar ki, təşkilatdır ki, əsasən Türkiyənin əleyhinə idi ki, ondan istifadə eləsin üçün qeyd etdi ki, həm bir tərəfdən PKK-ya yer verirdi, onların yaralarını Batı Azərbaycanda, xəstəxanalarda müalicə edirdi. Digər tərəfdən də PEJAK-a ciddi şəkildə maliyyə yardımı göstərib və PEJAK-ı formalaşdırırdı. İndi isə hər zaman olduğu kimi, həməşə olduğu kimi val dəyişib və bu günləri PEJAK indi bizim üçün sualdır. Aya, həqiqətən PEJAK bugün İran İslam üçün, yəni bu cümhuriyyət üçün bir düşmən qurumdur, yoxsa qarşıda olan seçkilər və İranın daxili problemləri, iqtisadi problemlər, beynəlxalq təhrimlər, ictimai yəni məsələlər, siyasi, daxili cinahların çəkişmələri və s.ələri, yəni bunları örtbastır eləmək üçün məntəqədə belə bir vəziyyətin, durumun yaranmasına bu şəraiti yaradır. Yəni açıq bir şəkildə bizim yəni mətbuatda olmayan xəbərlərdir bu. Bizim özümüzün yəni orada olan bəzi soydaşlarımızın bizə verdiyi bilgilərə əsasən bölgə bir demək olar ki, savaş alan, savaş məntəqəsinə çevrilib. Sipahi pasdarandan deyilənə görə çox böyük itkilər var. Onun səbəbləri budur ki, əsasən İsfahan, Şiraz, Qum, Kərəc, yəni o dövrənin, o yəni şəhərlərin sipahi pasdaranları ora cəlb olunub, məntəqəni yaxşı tanımadıqları üçün eyni zamanda qərb dövlətlərinin ən müasir yəni silahları PEJAK-ın ixtiyarında qoyduğu üçün təkdirandazlar vasitəsilə daha çox yəni sipahi pasdaranı itki verib. Bu günləri PEJAK 170 nəfər, yəni PEJAK-ın başçısı, mən axşam onun müsahibəsini dinləyirdim və o özü də bəyan etdi ki, küllü miqdarda, yəni sipahi pasdarana biz ziyan vurmuşuq.
Düzdür. Onlar da 1 kilometre kadar İraq'ın yani torpağına girip ve orada sadece kendileri ve bir neçe qoca kişi, qoca kadınları yani öldürmekle kifayetlenirler. Elbette biz demirik yani bu PEJAK'ın başçısının dediği söyledikleri bu fikirlerin hamısı düzdür ve dəqiqdir. Tabii ki her iki taraf öz yani itkilerini az gösterir ve öldükleri karşı tarafın öldüklerini daha çok gösterir. Yani bunu demek istedim ki şahitlerin yani bölgede olan şahitlerin dediklerine göre Subay Pasdaran'ın itkisi o kadardı ki yani bunlar məcburiyyət karşısında ayrı-ayrı maşınlardan yani bunların cenazelerini hemen adı çekilen İsfahan ve diğer yerlere taşımak için elə maşınlardan istifadə edirlər ki o məntəqədə hiss olunmasın ki yani millet hiss eləməsin ki pastarlar bu kadar bu bölgede bu məntəqədə yani itkilər verib. Subay Pasdaran elan edir ki, təxminən 60 nəfərə yaxın PEJAK üzvlərini orada həlak edibdir. Hətta deyilənə görə, yəni bu xəbər bilmirəm nə qədər dəqiq ola bilər, amma ümid edirik ki, yəni bu xəbərlər hər halda bizə çatdırılan xəbərlər çün tanınmış, tanıdığımız insanlar vasitəsilədir. Ona görə də yəqin ki, düz olmuş olacaq bu xəbərlər. Piranşəhrin fərmandehinin onun fərmandehi Şəkuri adında bir fərmandehdir ki, caddədə qoyulan bomb, yəni uzaqdan idarə olunan bomb nəticəsində bu maşını partlayıb. Amma çün partlayış həmin o fərmandehin, yəni Şəkurinin maşının arxasından tutub deyə o özü sadəcə qabaqda molcu tutub, molcu olub və onu bir Arifiyan adında Urmiyada bir xəstəxanaya yerləşdiriblər ki, hələlik onda aqibəti ilə bağlı bir xəbər yoxdur. Subay Pasdaran özünün açıqlamasına əsasən Sərdar Asimi, yəni Qumun Subay Pasdaranının ittilat məhsulu, yəni başçısı ki, təxminən demək olar ki, fərmanda hesab olunur. Bu da həmin əməliyyatda həlak olubdur. Təxminən 90-dan çox tank bölgəyə yerləşdiriblər. Bunun sayı getgədə artır və nəfərat, yəni niru olaraq nəfərat, o quru, yəni savaşa qatılan nəfərat, subay pasdaran nəfəratı getgədə bölgədə artmaqdadır. Bunu müxtəlif, yəni yozmaqlar var burada. PEJAK hesab edir ki, bütün bu ordunun oraya yerləşdirilməsi Türkiyəyə qarşıdır. Çünki Türkiyə ilə bağlı münasibətdə İran elan etdi ki, əgər qərar olsa Türkiyə və Suriye biz Bəşar Əsədə daha çox önəm verəcəyik. Yəni bunların hamısının bu söhbətlərdə təbii ki, bir qədər arxasında məntiq dayanmır. Yəni bugün İran elə bir gücdə ola bilməz ki, yəni bu qədər qudurğanlıq edə və Türkiyəyə qarşı, yəni hardasa ordunu ora yerləşdirə və Türkiyəyə hücum və həmləyə hazırlaşa. Bu çox həm gülünc görünür, həm də ki, qeyri-məntiqi. PEJAK-ın rəhbəri də bu sözü öz müsahibəsində elan edir. Bu bir qədər ola bilər ki, eyni zamanda İran və Türkiyənin arasını bu formada yəni qızışdırıb. Amma hər halda dediyimiz kimi İran buna cürət göstərib və bu məsələlərə görə Türkiyəyə hər hansı bir hücum edə bilməz təbii ki. Sadəcə dəfələrlə Türkiyə bəyan edib, elan edib, həm PKK məsələsində, həm PEJAK məsələsində İranın durumundan narazıdır. Və bir neçə gün bundan öncə Türkiyənin Milli Təhlükəsizlik Nazirinin müavini təxminən 3 gün bundan öncə Tehrana səfər edib və səfərdən sonra da bu əməliyyatlar üst-üstə düşüb. Yəni bəlkə də belə bir qərar var PKK və PEJAK-a qarşı hər iki dövlət ciddi bir addımlar atsın. Və ən əsası, yəni bu söhbətləri deməkdə, açıqlamaqda bizim məqsədimiz, hədəfimiz budur ki, bütün bu olub bitənlər, bu olaylar Batı Azərbaycan, Azərbaycan torpağında cərəyan edir. Yəni burada Sərdəşt ya və yaxud Sarıdəşt, Piranşəhr ki, xanadır, Piranşəhr eləyiblər. İndi mən bu günləri bu adlar üzərində dayanmırıq və hüquqi adlar üzərində, yəni xəritədə, nəqşədə necə yazılır, o cür söhbət eləyirik. Sərdəşdə, Piranşəhrdə, ki, bunlar Azərbaycanın torpağıdır. Yəni, ola bilər burada Kürdnişin məntəqələr, yerlər var, Kürdlər yaşayan yerlər var. Amma çox maraqlıdır ki, əsasən Sərdəşdə bu hadisələr cərəyan eləyir. Urmiyənin İmam Cüməsi Molla Həsəni də o da bu məsələ ilə bağlı fikirlərini bildirib.
Ve onun çok çok güzel ve düzgün mentiqi bir ifadesi var. Bu müsahibesinde deyir ki, bütün bunların hamısı, yani PEJAK'ın, PKK'nın Batı Azerbaycan'da törətdici bu cinayetler bahis olub ki, Batı Azerbaycan'da iqtisadi baxımından, sənayi baxımından hər hansı bir sərmayə quzarlığa məhdudiyyət koyulsun, sərmayə quzarlığı eləməsinler. Xarici dövlətlərdən elə bu məntəqədə Kürtlərin yaratdığı bu problemler əsasında bunlardan hər hansı iqtisadi bir ilişkilər dayandırılıb. Çox məntiq var yani bu söhbətdə və davam edir ki, çapavul, nə bilim, narkotik maddənin orada çoxalması və s. Yani bu geniş vüsət alır həmən bu PEJAK və PKK'nın fəaliyyətləri nəticəsində. İndi çoxları İmam Cümənin, Urmiyanın İmam Cüməsini canı sayır, nə bilim, onun haqqında yüzlərlə sözlər deyirlər, işimiz yox. Cinayetkar da ola bilər, hər halda rejimin adamıdır, oğlunu da elə özü özəliyinlə idam etdirən bir şəxsidir, özü də bunu etiraf edib və bundan çox peşmanlığını da duyur. Şəxsiyyətlə işimiz yoxdur. Amma İmam Cümə olaraq dedi ki, bu sözün dalında həqiqətlər durur. Yəni bugün bizi narahat edən və bu günləri mövzu olaraq gündəmə gətirdiyimiz bu məsələ ona görədir ki, bu PEJAK, PKK və bütün bu olaylar, oyunların hamısı Azərbaycan torpağında yəni cəryan eləyir. Nədən? Kürtnişin məntəqələrində yox, ancaq Batı Azərbaycanda cəryan eləyir. Bu vaxtda biz bugün söhbət edəcəyik və eyni zamanda telefonlarımız da əzizən vətənlərimiz üçün açıq olacaq və onların da yəni bilgilərini, özəlliklə Urmiya və elə Xana Sulduz və digər yerlər ki, orada siyasilərimiz var, bu məsələni təhlil edən şəxslərimiz var. Onların da köməkliyi ilə çalışacaq ki, bu məsələni bir qədər aydınlaşdıraq ki, nədən bu olaylar, bu hadisələr birinci birdən-birə yəni bir müharibə alanına çevirir o bölgə və niyə Azərbaycan torpaqlarında, niyə Türk torpaqlarında bu hadisələr baş verir? Yəni bu da çox, təbii ki, bizim üçün çox önəmlidir. Sayın Salih bəy, bu sadəcə bir giriş idi, təxminən bizim soydaşlarımız da bilmiş olsun ki, biz bu haqda nədən söhbət edəcəyik və cavab olaraq, yəni bir partı olaraq biz istərdik ki, partının sözçüsü kimi sizin fikrinizi bu haqda öyrənək. Nələr baş verir və burada baş verən olaylar, hadisələrin arxasında nələr dayanır? Mən təxmini, yəni bir neçəsini qeyd elədim. Çoxlu, yəni təhlillər var. Bir dəsi deyirlər ki, bu seçkilərlə əlaqədardır. Yəni 90-cı il parlaman seçkiləri qarşıdadır və onu örtbastır eləmək üçün sipahi pasdaran bölgədə, məntəqədə süni bir şəkildə bir cəng atıb ortalığa sözün əsl mənasında bunun PEJAK rəhbəri də açıq şəkildə yəni bunu işarə eləyir və bildirir. Bu məsələlər nədir? Sizin yəni partı olaraq sizin gözünüzdən olayları öyrənmək istərdik. Buyurun lütfən. Sizin səsiniz Sayın Salih bəy, siz məni eşidirsiniz? Bəli, mən sizi eşidə bilmirəm. Sizin səsiniz gəlmir. Əgər biz mümkün olsa əgər efir otağındandırsa, bizdəndirsə bunu həll edək. Bəlkə də efirə gedir, amma mən sizi ən azından eşidə bilmirəm. Ona görə sanıram efirə də getməməlidir. Buyurun, Sayın Salih bəy, danışın bəlkə. Bəli, mən Salih bəyi görə bilmirəm. Mümkün olsa bizim ikimizi... Bəli, o zaman Salih bəy, mümkün olsa bir qədər bizə efir otağına bəlkə zaman lazımdır ki, bu texniki məsələni biz həll edək. Bəli, mən təkrar edirəm və mütləq biz istəyəcəyik ki, Güney Azərbaycandan, özəlliklə yəni Qərbi Azərbaycandan olan həmvətənlərimiz ki, bu məsələləri yaxından yəni bilirlər, yəqin bu hadisədən xəbərlər var. Orada nələr baş verir, olub yəni bitənlərə münasibət bildirsələr, telefonlarımız açıq olanda hər halda biz təşəkkür edəcəyik. Bəli, Sayın Salih bəy, siz məni, bəli, hələlik bizim əgər mümkün olsa tez qısa bir zamanda biz Salih bəylə əlaqəni quraq və bugünkü yəni mövzunu biz davam etdirək. Əlbəttə, bizim üçün də maraqlıdır ki, əsasən
PEJAK'la yani muharibiye gönderilen kuvveler İsfahan, Şiraz, Kərəz ve Qum şehirlerindendir. PEJAK özü daha çok iddia edir ki, bu Qumdan yani bu kuvveler gelip. Tabii ki yani İran'ın bütün ordusunda, subahbaslarında müxtəlif milletlerden var. Her zaman həmişə də əksəriyyətini təşkil edən yani Azərbaycan demək olar ki, Türklərdir. Çünkü əksəriyyətdəyik. O baxımdan ona görə ola bilsin ki, yani bu əməliyyatda yani Türkləri Azərbaycanlara daha çox yer verilməsin. Çünkü bunun təbii ki, bəlli səbəbləri var. Və deyilənə görə əsasən subahbaslarının çoxlu itki verməsi də həman yerli, yani kuvvelerden istifadə yox, bəlkə gəlmələrdən istifadə ediblər ki, məntəqəni tanımırlar. Çünki o bölgə elə bir yerdir ki, dağlıqdır və dağlı olan yerləri yalnız oranın, yani orada yaşayan, orada böyüyən, o dağları gəzib, dolanan təbii ki, insanlar eləyə bilər ki, orada nələr baş verir, strateji mövqeylər necədir, onlar bilə bilər. Gəlmələr təbii ki, həman bu təkdirəndazların deyilənə görə düşünər rast gəlib və pasların əsas itkisi də elə məntəqəni yaxşı tanımadığından irəli gəlir və PEJAK'ın görünür bu haqda iddiası da doğrudur. Eyni zamanda bir sual da ortalığa çıxır. İran bir dövlətdir. Subay pasların artıq 30-31 il bunların təcrübəsi var. Bunların ən müasir, yəni hərbi texniklər ixtiyarındadır. Və əgər PEJAK'la yani savaşda bu qədər bunlar onların karşısında itki verirlərsə, bu özü çox ciddi bir məsələdir. Yani qırmızı bir əlamətdir eyni zamanda Batı Azərbaycan üçün ki, görünür, yani xarici ölkələr, xarici dövlətlər, müasir silahlar qoyublar bunların ixtiyarında və hətta bunların könüllüləri belə o silahlardan istifadə edib və hərbiçilərlə üz-üzə savaşmaq yani iktidarındadırlar. Bu məsələ çox önəmlidir. Sayın Salih bəy, ümid edirəm səsiniz yani düzəlmiş olsun. Buyurun bir də yoxlayaq. Bəli, təəssüflə sizin səsiniz gəlmir Sayın Salih bəy. Xeyr, sizin səsinizi mən ala bilmirəm. Yani hər halda görünür belə olsa işğal bizdəndir. Sayın Salih bəy, bir mümkün olsa danışın. Bəli, bəli. Mən sizi çox rahat eşidirəm, amma bilmirəm mənim səsim. İndi səssiz gəldi, bəli. Buyurun, davam edin, lütfən səssiz gəldi. Buyurun, bəli. Oldu. Bu vurguladığınız məsələdə, əlbəttə ki, çoxlu amillər ola bilər. Ancaq çox əhəmiyyət daşıyan bir məsələ vardır ki, niyə bu anda, bu dövrdə, bu mərhələdə İran bu məsələyə başladı və o əməliyyatın həcmindən böyük, yəni əməliyyatın həcmindən çox böyük səviyyədə ordu yeritdi məntəqəyə. Yəni bölgəni nizamiləşdirməyə. Bu İranın bu son günlərdə gedən yəni bölgədə gedən proseslər, özəlliklə də Suriyədə və bilirsiniz ki, Suriyənin yəni Bəşar Əsədin hakimiyyətdən getməsi İranı tamamilə təhləmiş olur. İran İslam Cumhurusu daha ümumiyyətdə demək təhlənmiş və dünyadan əli üzülmüş, heç bir müddədi müddəsiz bölgədə hər hansı bir təyin edici və ya dəncə bozucu rolu oynaya bilməyəcək deyə. O yüzden demək bu fürsəti özü yaradaraq, yəni PEJAK-ı necə təhlilçilər belənçi bir məsələni vurgulursa, bu təsarifi də deyil. Yəni burada bəlli miqdarda, bəlli ölçüdə həqiqətlər var. Təbii ki, seçkilər, İran adlanan ölçüdə seçkilərə hələ bir ildən çox var. Yəni ki, bu sırf seçkilər üçün o bölgədə belənçi bir əməliyyata girməsi o qədər məntiqli deyil. Burada Türkiye'nin ordusu, yani ordu başkanlığı Suriye'ye girmeyi hazırlaşıp ve demeyi emir bekli, yani devletin kararını bekli ve aynı alanla aynı dövrede de biz görürüz ki İran Türkiye sərhəddinə
demək qüvvə yerləşdirir. Və niyə bu, məsələn, Azərbaycan ərazisində olur, Azərbaycan topraqlarında olur? Demək, çox rahat eləyə bilərdi Kürdistandan bu hücumunu başlasın. Yəni, PEJAK-ın əgər İran adlanan ölkədə fəaliyyəti, əməliyyatının baxsaq, qidalandığı yer Kürdlərdir, Kürd bölgələridir. Və oradan eləyə bilərdi bu əməliyyatlarını aparsın, amma düz Türkiyənin mərzinə, Qərbi Azərbaycana və qeyri-fars qüvvələri gətirməsi. Bunlar da çox önəmlidir. Yəni, niyə Azərbaycanın ordusundan burada istifadə eləmədi? Çünki hər hansı bir Türkiyənin qarşı durma və ya çatışma və ya nümayiş olursa, hətta Azərbaycan ordusuna İran güvənə bilmir. Yəni, bunlar göstərir ki, İran mərkəzi hükuməti, siz söhbətinizin əvvəlində də işarə elədiniz ki, Türk düşmançılığı iki hakimiyyətdə, yəni bütün pəhləvilər hakimiyyətə gəldikdən Türk düşmançılığı üzərinə qurulmuş bu dövlətçilik, bu demək, Türk ünsürünə də təbiidir ki, Türk ordusuna da, Türk əsgərinə də etimadı getməkdədir. Özəlliklə də bu qarşı durma əgər bir Türk qüvvəsi ilə olur. Bəli, bizim məsələ Azərbaycanlı olan, Türk olan əsgərlərimizi, jenerallarımızı aparıb məsələ Əhvazda və ya Bəluçistanda işlədə bilər. Amma Türkiyə ordusunun qarşısında təbiidir ki, rejimə çox vəfadar olan, rejimin özündən olan və hər kəsdən çox güvəndiyi, etimad elədiyi Fars qüvvələrini gətirib yerləşdirməlidir. Yəni ki, bu bölgədə, bu gün ölkədən hərbi yerləşdirməni, bu əməliyyatın həcmi ilə tutuşdurduqda əslən uyğun deyil. Yəni, 70-dən artıq tancın oraya yerləşdirilməsi, hava qüvvələrinin, helikopterlərin və bu vəsiyyətdə, bilirsiniz, bizə gələn xəbərlər bu gün Uşnuda bütün demək, mədrəsələri, məktəbləri boşaldıblar, hamısını ediblər nizami payqa. Yəni, məntəqə tamamilə bir dənə hərbi halətə çevrilibdir. Həddindən artıq bura qüvvələr yerləşdirilibdir. Təbii ki, buna bir bəhanə lazımdır. O bəhanəni PJK hücum üçün. İndi hər iki tərəfin iddialarına baxsaq, 10 günün içində, ya 5 gün, 1 həftənin içində olan savaşda, məsələn, hər tərəfdən 60-70 nəfər öldürülüb və ya yaralanılıbdır. PJK deyir ki, Sipahın neçə dənə fərmandəhlərindən tutmuşam və ya Sipah iddia edir ki, PJK-ın payqahını tutmuşuq, əhəmiyyətli payqahlarını tutmuşuq və yəni, o həcmi də hesab edin ki, 70 dənə tancın məntəqəyə yerləşdirilməsinin bunun bu demək, tələfat və ya təhacimat, əməliyyat ondan uyğun deyil. Yəni, bu, Türkiyənin ehtimalən dövlətinə bir məsəcdir ki, Suriyyə hər hansı bir ciddi müdaxilədə bulunmasın. Yəni ki, niyə üçün İran daha əvvəl elan elədi ki, əgər Türkiyə NATO-ya izin versə və ya NATO-nun vasitəsilə ya Türkiyə, Suriyyə müdaxilə eləsə, İran da Türkiyədə NATO-nun qaracaqlarını vuracaq. Yəni, bunlar bir türlü məsələni yubandırması, Türkiyənin Suriyədə müdaxiləsini əngəlləməsi üçün götürülən bir addımını adlar. Amma bizə daha dedi ki, əhəmiyyətli olan bunların niyə Azərbaycan ərazisində olur? Niyə bizim topraqlarımızda olur? Niyə? Əsələn, PEJAK nəcə yarandı? Yəni, PEJAK hardan çıxdı? PEJAK-ı kim yarattı? Bunlar hamısı İranın öz himayəsi ilə yaranmış bir dənə demək, təşkilatdır. İranın öz İran maliyyələşdirdi PEJAK-ı və biz bugün maalesef görürük ki, PEJAK bütün Azərbaycan topraqlarında əməliyyət eləməkdədir. Yəni, hətta mən baxırdım PEJAK-ın məsullarının demək, raportlarına, çünki İran iddia edir ki, İraq dövləti, Quzey İraq ya İraq muxtar Kürd demək, muxtar dövləti nə edibdi? PJK
300 hektar vüsətində yer qoyub ixtiyarında. Ki oradan əməliyyat edir, orada təlimat görür və bu yerdə 150 demək kilometr boyunda 20 kilometr dərinliyində peşak demək əraq küt, yəni barzanilər peşaka yer veriblər və ona görə də biz bu demək peşakın payqahlarını buradan təmizləmək üçün bu təhacimə girmişik. Amma peşakın məhsulları nədir? Peşakın məhsulları Urmuda demək sipahının dərcil olduğunu və ya demək Qərbi Azərbaycanın şəhərlərində, İraqda deyil. Yəni bunlar demək bu iddialar, bunları əlbəttə ki biz bilirik, İraq kütləri ya Kürdistan Barzanı və Talibanı PJK-dan indi himayət edir. Yəni özəlliklə də Amerikanın İraqa girişindən sonra və orada Kürd dövlətinin Quzey İraqda Kürd dövlətinin formalaşdığından sonra təbii ki PJK-ın kontrolu da İranın əlindən çıxdı. Yəni İran əslində demək 2000-ci illərdən əvvəl PJK-ı yavaş-yavaş yəni PKK-nı Cümhuri İslamı hakimiyyətə gəldikdən sonra çox şiddətlə dəstəklədi. Və bayaq siz də vurğuladığınız kimi Suriyədən demək Ocalanın deportu və PKK-nın bəzi qüvvələrinin oradan çıxması bunlar bilavasitə İranda yerləşdirilməsi və hətta Qərbi Azərbaycanda bunlara çox ciddi şəraitlər yaranması, payqahlar yaranması və Bimaristanda bunların yararlarının müalicə olunması, bunlar İranın PKK-yə olan dəstəyi və onu himayə eləməsi. Ancaq PKK bəlli bir dövrdən, özəlliklə də Ocalan tutulduqdan sonra Türkiyənin demək təşkilatı ordusunun ya əmniyyətinin tərəfindən tutulduqdan sonra təbiidir ki PKK-də bir böhran yarandı. Bir iç davası başlandı. Bir serisi siyasi mübarizə çəkilməyi, bir serisi rəhbərlik davası, bir serisi nizami davanı irəliyə sürərək demək iş davaları başlandı və PKK əsasında bu qərara gəldi ki, sonuc olaraq Türkiyədə siyasi və nizami, çünki PKK-nı terörist tanıdılar, dünyada hər kəs terörist deyə məhkum edirdi, o terörizm adını özündən təmizləsin deyə nizami qolunu PKK-dan ayrı bir ad verərək, demək PJK-ı vücuda gətirdi. Bu PJK demək, Qərbi Azərbaycanda, yenə də İranın himayəsi ilə Qərbi Azərbaycanda fəaliyyətlərini davam elədi. Ta ki, İraqın Amerikanın müdaxiləsindən qədər, Amerikanın müdaxiləsindən sonra və orada Kürd qüvvəsinin formalaşdığından sonra biz görürük ki, PJK ilə İran İslam Cumhurusunun arasında toqquşmalar ara-sıra davam etməkdədir. Və demək ki, o dövrdən PJK-ın rəhbərliyi İranın əlindən çıxmışdı. Amma bugünkü demək, yəni tamamilə də deyək ki, məsələn, PJK-da İranın amilləri yoxdur. Bu da yanlış bir şeydir. Buna görə ki, bir təşkilatın formasını, əgər bir növrəsini qoyan bir dövlət qoymuşsa və ya orada hər hansı bir rolu olmuşsa, bu tezlikdə də oradan o özünü təmizləyə bilməz. Məcələn ki, PJK-ın içində böyük bir dənə təmizləmə gedərdi. Və belə bir şeyə də biz şahid olmamışıq PJK-ın tarixçəsində. Amma ümumi olaraq, bugünkü bu hərəkət daha çox İranın Türkiyəyə bir ultimatum kimi və ya Türkiyəyə mərzilərinə qüvvə yerləşdirərək ehtimalən Suriyədə hər hansı bir müdaxilə olursa ən azından İrana Türkiyə demək tərəfindən müdaxilə olunmasın və ya bir türlü müdafiə sistemi yarada bilsin deyə Fars qüvvələrini Qərbi Azərbaycana yerləşdirməkdədir. Mən belə görürəm məsələni
Ve yine de vurguluyorum, çünkü bu ameliyatın hacmine baktıkta. Bugün mesela Pejak iddia edilir ki, yani bulan iddialarına bakanda 100'den 200'den artığa geçmiyor. Hatta bu iddialar bulan hiç şey subutlayabilmez. Çünkü savaş mentegasındadır ve hiçbirisi de doğru demez. Savaş genç mentegasında eğer demek harici raportajda olabilmezler. Orada olanlar əsgəri raportajlarla, kameralardılar ve bunlar da emniyete göre tənzim olunanlar. Bize gelen mesela bilgilerden Sipah'ın çok işçisi vardı. Sipah hatta cenazelerini taşıyıp apara bilmir, götürüp apara bilmir. O işçilerin esas sebeplerinden birisi de budur ki, bunlar məntiqəni tanımırlar. Yerli Sipah'dan, Bəsic'den veya əsgərdən istifadə olunmuyordu. Bunlar demek başka yerden geldikleri için, hatta dağlık yerde tecrübeleri olmadıkları için Sipah'ın böyle telafatı vardı. Ama Sipah bunu demiş. Sipah deyir ki, bir tane ya iki tane yaralısı vardı. Hiç şehit olduğundan da şeylemir, etiraf eləmir. Ve bugün bize demek gelen haberde göre Sarıdaş'ta Sarıdaş, hemen siz Sərdaş dediniz, Sərdaş ya Sarıdaş'da 70 tane Pejak'ın mesela cenazesi İran iddia edilir ki ortalıqdadır. Bunlar doğru da olabilir. Bunlar yalan da olabilir. Dediğimiz gibi, çünkü biz bu bölgeye girə bilmirik ki, bunu hatta mesela bu məntəqədən gələn haberler de elə o kuvvetlerden eşidilən, onların eşitlediği haberlerden demək göndərilir. Kimsə gedib bu savaş meydanından nə film seçə bilər və çox hallarda əslində bunlar təxminidir. Məsələn, siz iki dənə qüvvəçi bir-birinə savaşır, təxminən raport verəcəksiniz, bu gecə olub, ya gündüz olubdur. Məsələn, bir neçə mərkəzəcə vurulubsa, təxminən demək, xəbər yayılır ki, təxminən bir belə xəsarət vurulubdur. Demək, məsələn, iki dənə payqahı vurmuşuq, ehtimalən bunlar hər payqahda 10 nəfər olacaqdır, 20 nəfər, 20 nəfərin deyək, məsələn, 15 nəfəri ölübdür ya yaralanıbdır. Bilən ki, təxminat üzərində. Orada kimsənin gelib nə cənazəni saymağa imkanı vardır, nə film çəkməyə imkan verərlər. Ona görə bunların iddiaları hər hansısının dediyi doğru da ola bilər, yalan da ola bilər. Hər kəs də öz nəhvinə bunu dəyişdirəcək. Heç səbəb deməz, heç bir tərəf o ruhiyyəsini saxlasın, yüksək saxlasın deyə gəlib deməz ki, biz məsələn burada 100 nəfər şəhid verdik, 100 nəfər məsələn bizdən öldürüldü ya həmişə deyəcək ki, biz öldürdük, biz qalib gəldik. Ki o qalan qüvvənin ruhiyyəsini saxlasın və bunları himayə edən qüvvələri ayakta saxlasın ki, onu himaye eləsinler. Eğer görseler ki, bu yenilməkdədir, təbii ki, himayelerini çekecekler ve kuvvetleri dağılıb kaçacaktır. O yüzden, ama umumi olarak, yani her iki tarafın iddiası 200'den ya 150'den artığa geçmir. İran iddia edilir ki, 70 tane bunlardan öldürmüş. Onlar iddia edilir ki, 170 tane öldürmüş. Yani toplumun yığında 200, eğer doğru olsa 200 adamdan artık değil. Ve bu həcmde qüvvələrin tökülməsi, o tələfatla, o demək çatışma yaralılarla, o raportlarla uyğun gəlmir. Ona görə buradakı hərbi yerləşdirmə sadəcə Pejakla qarşı durmaq deyil, bəlkə başqa məqsəd daşımaqdadır. Bu Azərbaycanın eyni zamandakı Türkiyə sərhədini ya Türkiyə ultimatın kimindir. Eyni zamanda da biz inanırız ki, bu qüvvələr Azərbaycandan boşalmayacaqdır. Yəni, Fars qüvvələrini Azərbaycana yerləşdirərək, burada Azərbaycan Milli Hərəkatını ki, İran adlanan ölkəyə hər hansı bir çatışmada, toqquşmada demək, əsası alternativdir və böyük təhlükədir. Bunu ən azından Türkiyə ilə irtibatlarını kəsmək üçün sərhəddə Fars qüvvələrini yerləşdirmək və buranı nizamiləşdirmək bir stratejik, yəni desək ki, neçə illik bir proqram kimi Cümhur-i İslamının bir hərəkətidir. Biz belə baxırıq məsələyə, yəni həm Türkiyəyə bir ultimatum və eyni zamanda
bölgeni nizamileştirme ve hem de Fars kuvvetlerini yerleştirmeyle. Yani ki bu başka taraftan da bunu gösterdi ki İran daha Azerbaycan kuvvetlerine güvenmir ve bunu elbette ki adetten böyle olmalıdır, gayrede böyle olmalıdır. Biz bunu daha evvelden de demiştik ki Fars hakimiyyeti tabii ki Türk eserlerine güveni yoktu. Ona göre de demek bir Xordat'ta da biz şahit olduk ki İsfahan'dan, Şiraz'dan kuvvet getirip Təbriz'de milletimizi sərkub eləməyə məşğul oldular. Ve bu bir taktik olabilir ki, bir bahane olabilir ki, Cumhur İslami resmi olarak demek Fars kuvvetlerini Türkiye ve Azerbaycan sərhədinə yerleştirsin. Yani Qərbi Azerbaycan'da Türkleri daha sıkıştırmak için, Türklerin milli hərəkəti daha sıkıştırmak için. Ve daha bundan daha evvel biz gördük ki, hatta Azerbaycan sərhədinə de bəhanə eləyərək ki, Cuya, Amerika Azerbaycandan müdaxilə eləyəcək, hücuma keçəcəkdi. Azerbaycan sərhədinə de İran hakimiyyəti kuvvetlerini yerleştirdi. Yani uzun bakarak biz bu kuvvetlerin sərhədde yerleştirilmesini belə görməliyik ki, nə məqsədə və hansı bəhanələrlə yerleştirildi. Bunun başka elbette amilleri de olabilir, başka hedefleri de olabilir. Hatta kısa demeyi hedeflere kulluq eləyebilir. Ama ümumiyyətlə baktığımızda bizim təhlilimiz budur ki, məntəqəni nizamiləşdirmək, həm də Fars kuvvetlerini yerləşdirərək, təbii ki, sabah Azərbaycanın daha Urmi ləşkərinin orada ehtiyacı olmayacaqdır, Urmi ləşkərini və ya farslaşdıracaq və ya onu demək Türk kadrını deyək ki, məsələn, Ərəb bölgəsinə və ya məsələn, Bəluçistana və ya İran adlanan ölkənin güney tərəflərinə daşımağa başlayacaqdır və demək beləliklə bizi o demək qüvvə ilə qarşı-qarşıya qoyacaqdır ki, yəni Fars qüvvəsi ilə ki, Azərbaycanı acımasızcasına sərkub eləyə bilsin və Azərbaycan fərmandəhi ya əsgəri də başqa bir nöqtədə başqa bir qüvvə ilə qarşı-qarşıya gəlib və ya ən azından Azərbaycan millətinə qovuşmasını zorlaşdıracaq, çətinləşdirəcəkdir. Sayın Cavad bəy? Bəli, təşəkkür Sayın Salih bəy. Sağ olun, mən sadəcə sizin bu bilgilərin üstünə bəzi məlumatlar da əlavə etmək istərdim. Mən xatırlayıram, təxminən bir 6-7 ay bundan qabaq belə bir veriliş oldu. Sayın Obalı bəy, səhv etmirəmsə, yəni yüzəyi Sayın Obalı bəy aparırdı verilişi. Və o verilişdə Obalı bəy bir fikir söylədi. Dedi ki, Batı Azərbaycanı, yəni Qərbi Azərbaycanda kürtləri yerləşdirirlər, oradakı kürtləri silahlandırırlar və bir gün bu silahlı kürtlər, bu PEJAK və yaxud bu PKK qolu filan bu spay pastalarının başına bəla olacaq. Bu termin, bu söz dəqiq mənim yadımdadır. Və həqiqətən də, mən bilmirəm indi Sayın Obalı bəyin bu bilgiləri necə idi, hardan idi, amma ən önəmli bu idisə, bu xəbərdarlıq olmuşdu bu Cünas TV vasitəsilə. Yəni, bu deyilmişdi ki, pastarlar bir gün həman bu silahlı kürtlərin hücumlarına məruz qalacaqlar. Bunu biz bugün görürük və bu sadəcə başlanğıcdır. Əslində, belə götürəndə, İndi ola bilsin PEJAK elan eləyir ki, bunlar İraqa giriblər, bizə hücum eləyiblər, həmli eləyiblər filan. Amma sözün əsl mənasında elə bu hücumu başlayan PEJAK'dır. Yəni o, təbii ki, bunların, mən təkrar edirəm, bunların arxasında güclü dövlətlər dayanır. Qərb dövlətləri var. İndi bu Amerikada ola bilər, Fransada ola bilər, İngiltər ola bilər, hər kimdir. Yəni işimiz yoxdur, biz bilmirik də heç bunu. Amma vaqiyyət bundan ibarətdir ki, yəni bunlar əgər həman o dağlarda, dərələrdə, təpələrdə spy pastaran qətl am olubsa, deməli bunların arxasında bir güclü bir güc var və o modern silahlar var. İndi ya bunu özləri atır, ya bunu məsəl üçün bunlar sadəcə quru yolla PEJAK vuruşur göydən, ayrı bir qüvvələr bunları belə bir duruma vəziyyətə salıb. Çünki
Pecak özü hatta iddia edir ki, sərnişin olmayan, yani pilotu olmayan, xələbəni olmayan bir təyyarələrini də sıpahın vurub salıblar. Yani bu Pecak en azı, necə deyirlər, sadəcə bir küçük silahlardan bu işleri görmək olmaz. Eğer göydən bunların təyyarələrini vurub salırlarsa, deməli o bölgədə ciddi bir şeyler, ciddi bir məsələlər var. Və bunun bütün ziyanları Sayın Salih Bey, siz də dediniz və biz də əlavə etmək istəyirik, millətimizə çatdırmaq istəyirik, bilsinlər, xəbərlər olsun. Bunun ziyanı bizim millətimiz üçündür. Yəni Batı Azərbaycan plan budur. Avropada keçirilən bunların toplantılarında da Azərbaycanı nə saya sayırlar, nə hesaba sayırlar, dəvət etmirlər. Batı Azərbaycanı öz torpaqları kimi hesab edirlər. Hətta bunlar xarici qüvvələr, yəni xaricdən ki dəvət edirlər, onlar da bunlara dəstək verirlər, Azərbaycan məsələsini kölgəyə aparırlar. Yəni bir sözlə, əgər Batı Azərbaycan bu günlər, yəni Güney Azərbaycanın batı bölgəsi ayağa qalxmasa, yəni bunlarla mübarizə etməsə, orada çox-çox ciddi və təhlükəli bir durum yəni yaranacaq və biz bunun qığılcımlarını ən azı görürük. Bu sadəcə bu başlanğıcdır. Bunlar öz qüvvələri Naxçıvan sərhədlərinə yerləşdiriblər. Makı ətrafına mən bu Pecak və PKK terrorçu qüvvələrini deyirik. Yəni bunlar gətiriblər orada. Oradan yəni bilgilər verən var. Həm vətənlərimiz məlumatlar verirlər ki, bunların siyasətləri bundan ibarətdir. Və Sipahi Pasdaranla bilirsiniz ki, Sipahi Pasdaran və İttilat özü də ikili, yəni standart bir siyasət yürütmür. İkili bir siyasət aparırlar. Sipahi Pasdaran İttilat üçün İranın dövlət mənafiyini qoruyur və İranın dövlət mənafiyi ziddi Türk, yəni Türk əleyhinə olan bir siyasətdir. Ona görə Sipahi Pasdaranın siyasəti İttilatından fərqlidir və Sipahi Pasdaran həqiqətən də yəni bunlar o bölgədə oradan həmin o PKK, Pejak, qaçaqçıları, filanları, yəni bunların məqsədləri qarşısına qoyduğu məqsəd, yəni bizə daxil olan bilgilər əsasən Batı Azərbaycanda bundan ibarətdir ki, bunları təmizləsinlər. Amma İttilatın siyasəti bundan ibarətdir ki, yəni onlar bacardıqları qədər Qərbi Azərbaycana təsahüb olsunlar. Yəni sahib olsunlar, oranı işgal etsinlər, onların sayları orada çoxalsın. Çünki İranın dövlət siyasəti Azərbaycanı məhv etmək, Azərbaycanı aradan aparmaq, Urmi gölünü biz gözümüzün qabağında biz görürük. Və Urmi gölü də buna bir nümunədir. Yəni orada dövlət nümayəndələri imam cümləsi qışqırır, bağırır, hay salır, haray salır, millət vəkilləri haray salır. Amma çün dövlətin siyasəti bundan ibarətdir ki, o göl qurumalıdır. Ona görə heç kim hər hansı bir iş görə bilmir. Və nə yazık ki, orada o bəzəndə nə olar paslar olanda, yəni paslar vəzifə də var. Yəni əskərliyini orada keçirən insanlar da var. Onlar milliyyətindən asılı olmayaraq. Yəni gətirib onları o dərələrdə qurbanlıq verirlər. Və bu günləri yəni bir sözlə özləri qurduqları, özləri yaratdıqları özlərinin başına bəla olub və qərb dövlətlərinin vasitəsi ilə bunlar bu işi görürlər. Sayın Salih bəy, yəni mən bunu deməkdə sualım bundan ibarətdir ki, sizcə belə bir durumda, belə bir vəziyyətdə Batı Azərbaycan və yaxud əsən Azərbaycanın siyasəti nə olmalıdır? Azərbaycan nə etməlidir? Tutalım, Urmiyanın qulağının dibində bunlar cərəyan edir. Yəni, o baş verən olaylar, hadisələr təkrar edirəm. Azərbaycan torpağıdır, əsasən Kürt torpağında orada heç, yəni Kürtnişin yerlərdə orada bir olaylar yoxdur. Azərbaycan torpağında cəryan edir. Yəni, bu Azərbaycan xalqı, milləti nə etməlidir və ümumi bizim siyasətimiz bu haqda nə olmalıdır? Əgər sual aydın olsa, mümkün olsa bu haqda sizin fikrinizi öyrənək. Buyurun, mən... Bəli, buyurun. Bəli. Çox yaxşı bir məsələyə qayıdırıb, əsas yəni mövzu nədir ki, biz nə etməliyik? Bilirsiniz, əsarətdə olan millətin görsüz torpağında başqa silahlı qüvvələr toqquşur. Bir tərəfdən Kürt qüvvələri, bir tərəfdən Fars qüvvələri. Yəni bizim o zamana kimin ki, öz gücümüz, öz ordumuz, öz müdafiə sistemimiz yoxdur. Elə özcə qüvvələri Farsla Kürdün toqquşma meydanına çevirirlər. Ya Kürd at oynayacaqdır burada, ya Fars. Niyə? Çünki bizim müdafiə və ya özümüzün o dövlətimiz olmadığı üçün, özcə hakimiyyət altında olduğumuz üçün konfliktlərin gətirib bizim başımızda, hətta denemelerini gətirib bizim başımızda
tanıyanlar ve hasaratını da biz gördük. Onun ikisini de biz veririk. Bizim arazimizde müsaade olunur ve tabii ki orada yerleşilen kuvveler o rahatlıkla da oradan çıkmazlar. Azerbaycan'ın ele işaretleriniz bu Azerbaycan arazisinde olması ister istemez Azerbaycan'a hasarettir. Yani bazen belki böyle görünsün ki Azerbaycan'da müdafiye. Yani sen paslar hatta bazı Azerbaycanlılar tutumunda biz görürüz ki Spartan himayet edilir ki mesela Pejak'ı vurur. Ya mesela terörist kuvvetlerle Kürt terörist kuvvetleriyle vuruşmaktadır aynı zamanda. O da terörist kuvvetleri. Yani ikisi de bizim düşmanımızdı. Bizim toprağımızda savaşında. Mesele buradadır. Bize olan, karşı olan iki düşman neden bizim toprağımızda savaşmalıdırlar? Neden biz buna şerait yarardık? Neden biz buna sucud edildik? Niye bizim toprağımızı meydana çevirmiştiler? Neden siz vurguladınız şimdi bu senedeşte olmuyor? Neden Kürdistan'ın başka yerlerinde olmuyor? Neden Azerbaycan'da? Azerbaycan'ın mentegelerini, Azerbaycan'ın arazisini Kürt gibi göstermek için Kürtlerin tarafından hedef alınır. Ki mesela biz bugün görüyoruz Kürtlerin bütün medyası ağır olsun o Azerbaycanlılar ki bu Kürtlerin emektaşlarıyla. Kürtlerin bütün medyasında demeyi koydu, mahçudu, sulduzdu, salmazdı, urmudu ve hatta bazı anlarda Sofya'na kadar demek Kürdistan sayılır. Hava haberlerinde değil veya başka hadiselerinde değil. Biz Azerbaycanlı olarak, Azerbaycan milletçisi olarak bugün çok büyük mesuliyet taşımaktayız. Biz o müdafiye sistemimizi oluşturmalıyız. Biz hazırlıklı olmalıyız. Sadece bu kuvvetlerin herhangisi galip gelse bizi gene de katlanma edecek. Fark etmez ister Farsa, Farslar galip gelsin veya Kürtler. İkisi de dediğimiz şimdi düşman kuvvetidir. Ve bu iki kuvvenin, yani düşman kuvvetinin karşısında biz öz kuvvemizi oluşturmalıyız. Biz öz demek müdafiye sistemimizi oluşturmalıyız. O yüzden de biz Güney Azerbaycan İstiklal Partisi olarak defelerle bu müdafiye formasında danışmışız. Defelerle hazırlıklı olmamızı danışmışız. Defelerle silahlanmamızı danışmışız. Ve bugün de gene de bir başka bunun sübutudur. Bu hadiseler gösterdi ki bu hadiselerin karşısında bu demeyi silahlı kuvvetlerin karşısında bizim adı boşu. Tabii ki bu adilane bir savaşa çevrilmeyecek veya biz çok şey verebiliriz. Ona göre zaman var iken, fırsat var iken Azerbaycan milleti, Azerbaycan milletçileri teşkilatlanmalıdırlar ve müteşekkil formada biz müdafiye sistemimizi oluşturmalıyız. Biz Sipah'da, Behçet'te, Erteş'te olan Azerbaycanlılara yakınlaşmalıyız. Onların dikkatini çekmeliyiz. Azerbaycan meselesinden ve bunların tabii ki indi daha münasip bir fırsat olacak. Çünkü Fars kuvvetlerini Azerbaycan'a yerleştirerek Azerbaycanlıları başka yerde hizmete cüyaçı gönderecekler. Bu özü de bir başka narazılığa ordu içinde sebep olacak. Biz onlara yakınlaşmayla, onların dikkatini çekmeyle, onları harekete cezbelemeyle müdafiye sistemimizi oluşturmalı. Bizim başka bir yolumuz yoktu. Azerbaycan Milli Hareketi bu meseleye çok ciddi fikirleşmelidir. Daha bilmem bunu demeyin zamanı değil, onu demeyin bize terörist diyorlar, onu demeyin falan diyorlar. Diye milletimizi sansür edenler, milletimizi demek yahaldanlar bu meseleyi durdurmalıdır. İndi bizim bir tek yolumuz var, o da müdafiye sistemimizi yaratmak. Biz ne PJK'da terör eliyor, ne PKK'da bomba patladı, ne de ki Fars işgalsiz birinin toprağını işgal ediyor. Belki biz müdafiye sistemimizi oluştururuz ve millet olarak, milli faallar olarak teşkilatlanırız. Ki bu hadiselerin, bu demek baskıların karşısında eleble etkisiz ve ya en azından az etkiyle dayanıp onu def ediyor. Eks halde bunların galip gelen kuvvelerin herhangisi bize saldıracaktı. Bunun da emin olun kesinlikle saldıracaktı. Yani eğer Pejak mesela diye bugün hemen silahlara müsellehti ki İran'ın uçağını yendirebilir veya helikopterini vurabilir
Sipahan o demek ordusunu şey 60-70 tancıdan hücum ediyor, onu dayandırabilir. Onun karşısında biz Ece hazır olmasak bize de aynı hadiseler çözülmektedir. Ve bunu elbette kimseni korkutmak için değil, belki bizi yani Kürtler bize meseleler olabilmezler, ama herhalde biz müdafaa sistemimizi oluşturmasak işçimiz çok olacaktı. Biz nezaremiz budur ki Azerbaycan milli faalları daha bu darbedağınlıktan, menemençilikten, ferdi hareketten ve bazı şuarların altında Cumhur İslam'ın kanunları herhangi bir hakkı verecek diye milletimizi meşgul elemektense, oyalamaktansa ciddi faaliyete geçip, ciddi teşkilatlamaya, birliğe geçip ve müdafaa sistemimizi oluşturmalıyız. Bəli. Aydındır Sayın Salih Bey ve tabii ki bizim siz demişken silahlı bir grubumuz yok, təşkilatımız yok, ordumuz yok. Ama en azından bugün İran'ın ordusunda, ister Sipahında olsun, İttilatında olsun, Erteşinde olsun, fark etmez. Ekseriyyatını biz eminiz ki, yani Azerbaycanlılar, Türkler təşkil verir. Mən özüm de xidmət eləmişəm, görmüşəm o zaman olduğum ləşkərdə de görmüşəm ki, ekseriyyatı. Yani bunu nümunələri götürəndə belli olur ki, əksəriyyət bütün her yerde Azerbaycan türkləridir. Ona göre de her bir Azerbaycan milli faallarının öhdəsində düşür ki, bu haqda ciddi bir maarifləndirmə siyaseti aparsınlar. Her ailede öz əsgərlərinə, hatta paslar, belə subay pasları, onun fərmandehi belə olmuş olsun, onlara hatırlatmaq, yani ki, Azerbaycan, Batı Azerbaycan, ümumiyyətlə bu ərazi, bu torpaq, bu türklərindir, filandır. Və lazım gələrsə təbii ki bunun uğrunda, yəni PEJAK, PKK və digər Kürt, yəni terrorçu qüvvələrinə qarşı ki Azərbaycanın, Qərbi Azərbaycanda gözləri var, gözlərini tikiblər. Hətta Urmiyanı öz paytaxtları hesab edirlər saytlarında, bütün filmlərində filan. Hətta bir çox Qərb ölkələrini, məmləkətlərini, Avropanı son xəritənin nəqşəni çəkəndə belə ora Qərbi Azərbaycan yazmırlar. Kürdistan yazdırıblar, yani buna da nail ola biliblər. Yani bütün bunları engellemek için tabii ki haman qüvvəmiz bizim yegane qüvvəmiz elə subay pasdaranın Ərtəşin içinde olan yani Azerbaycan türkülərdir, əsgərlərdir. Və bu günləri belki de yani belə de hesabı etmək olar ki subay pasdaran ki hal-hazırda o bölgədə PJK karşı vuruşur. Belki de İndi hal-hazırda məsələn Batı Azərbaycanı bunlar, yəni İran adıyla qoruyan elə bunlardır. Biz hələ o olayları tam detallarından xəbərimiz yoxdur. Orada nələr baş verir. Əziz vətənlər, qısa aradan sonra biz verilişimizi Sayın Salih bəylə davam etdirəcəyik və telefonlarımızı açıq edəcəyik ki, bu haqda daha geniş sizlərdən eşidək. Buyurun, qısa fasilədən sonra təkrar birlikdə olacağıq.